такие друзья, вы такие красоты видели? Нет, не видели. Ha, aziz tamaşaçılar, bakın güzel yerlere. Azerbaycan'ın böyle güzel yerleri var. Astara, cennet, mekan. Здравствуйте, дорогие друзья, дорогие зрители, дорогие подписчики мои. Я сегодня вам покажу белый мост, который находится в Азербайджане, город Астара. Очень красивое место, просто супер, реально. Вот вы можете сюда приехать, отдыхать здесь. Вот смотрите, горы, река, а дальше мы пойдем белый мост, я вам покажу. Это и знаменитый исторический мост находится в Азербайджане, в Астаре находится. Салам, дорогие хамватанлар, дорогие азербайджанлар. Мен бүгін сізге göstereceğim Азербайджанның Астара районында yerleşen Ağ Körpü olacak. Ağ Körpü aslında kalsa ben de görmemiştim buranı. Çok güzel yerdir. Yani bura gelen her bir insan hoş əhval ruhiyayla qayıdır öz evinə. Çünki bura gələndə adam doğrudan da nasirinəsi deyim, nə bilim, bütün problemləri yaddan çıxır. Ha, dəyərli həmvətənlər, bu gördüyünüz Ağ Körpüdür. Gözəl Ağ Körpü, qədimi Ağ Körpü. Ətrafında olan çay, dağlar, quşlar, qızıl balıq, hər şey var burada. Yəni ki, gözəl bir mənzərədir. Mən bugün sizə göstərəcəm Ağ Körpünü. Bura gələn qozalmaz. Kimin 50 yaşı varsa gəlsin bura, olsun 30 yaş var. Yəni ki, böyle bir dənə xüsusiyyətləri var Ağ Körpünün. Salam aleyküm, Asaka. Salam aleyküm. Necəsiniz? Sağ olun, Allah kömək olsun. Ha, bu Ağ Körpü haqqında bir bizə məlumat verərsiniz? 12-ci əsrin əvvəllərində bura tikilib. Bu körpü, Xudafarin körpüsü kimi asma olub. Asma körpü. Asma körpü olub. Bu tərəf, bu tərəfdən hündür, qarda, u formada olub. Ha. Bunu bizim tarixlə böyüklər belə deyib, atababalarımız. Bu 1956-cı ildə böyük bir leysan olub, gəlib bu körpünü sındırıb aparıb. Ay sağ ol. Bu körpünü buradan sındırıb aparıb bunun üstünü, bunun dirəkləri qalıb burada. O vaxtı bu tikilib kəc ilə, yumurtanın sarısı ilə. Bunu İranlı olub, adı Sapi olub. Sapi yəni ağ kişi. Ağ kişi. Ağ kişi olub, adı yəni Sapi, Sapi yaxud buna görə. Deməli bunun, bu körpünün adı ağ olmuyor, o kişinin adı ağ olub. Ha? Ağ olub, o forma ilə. Buna deyiblər ki, bu Sıfiyapar, o kişinin adı ilə qalıb. Həmin bu İranlı bunu şeydir. Onun adı nədir dediniz bir də? Ağ Körpü. Yox, o kişinin adı. Kişinin adı Sıfi olub. Sıfi. Sıfi, yəni ki, ağ kişi. Azərbaycan dilində ağ kişi, talaşca Sıfi. Bu, Astara rayonunda, bəlkə bu bir dənə körpüdür, bu Pəlikə sahiliyində bu qalıb. Bu qalan dirəkləri qalıb, tərkiklərin də. Yarısı qalıb, o vaxt iki daş ilə bir də ki, tətik ilə özünüz çəkib görürsünüz. Asan. Bu gizli yerdədir. Bunu Azərbaycanın, məsələn, çox gələn turizm vətəndaşları bunu bilmir. Bunu Dəmir Körpü ilə, Dəmir Körpü yuxarıdadır, məktəbin yanındadır. Bu asil Ağ Körpü buradır. Asil Ağ Körpü, baxın, buraymış. Bəli, buradır, biz bir qalmışıq, siz üçün söhbət edirəm mən. Asil Ağ Körpü buradır. Bunun tarixi də belə olub. Bunu insan zeyildə 11-ci əsr, 12-ci əsrin əvvəllərində bu tikilib bu vaxtı. Bitişib. Bu bitişik olub. Bu da Varin körpüsü kimi. Ayma körpü olub. Ayma körpü olub. Ayma körpü olub. Daş ilə, kərpiç ilə olub. Burada çəkilib. Şey, yəni gözünün adam görürlər. 1956-cı ildə bunu sur, leysan gəlib buranı aparıb. Üstünü. Ondan sonra bu ağac qoyadılar üstünə. Ağac qoyardılar, 91-ci ildə 3 dənə şivələr rayondan bizim bibi oğlu Xasamad müəllim deyindi, o gətirib qoyub burada. Şivələri, onun üstündə taxtaları... Xasamad müəllim, Allah canını saxlasın. Ha. O eləyib, bunun üstündə də taxtazad qoyurlar, bu çox təhlükəli vəziyyətlərdir. Burada minlərlə adamlar gəlir. Kəndimizdə 250 dənə ailə yaşayır. Mədəniyyət nazirin. Bundan xəbəri yoxdur. Turizm nazirinin bundan xəbəri yoxdur. Prezidentin xəbəri yoxdur.
Mehriban Aliyev'in haberi yoktu mesela. Bu bir tane o tarafı gidiyor, bu tarafı kalıyor. Bu tarafta Suur'da Koraba Aliyev. Yarısı kalıp da çekip göstereceksiniz. Halka Azerbaycan halkına, Azerbaycan cavallarına, Azerbaycan. Bu medeniyet nazirinden ben bunu bir defa demişim. Kaş edilir ki gelip bu köprünü barfa eylesin. Bu gelecek nasip için kalsın burada bu köprü. Evet, medeniyet nazirinden kaş edilir ki. Siz ona çatırasınız ki bu bir tane bu Palika sahibinde. Yegana köprüdür, bunun direkleri kalıp. Üstü çok yok. Güzel yerdi, çok güzel yerdi. Yani burası demek olar ki cennettir, cennet. Вот, дорогие друзья, вот этот белый мост, вот это белый мост, ну, он такой разваленный, но она историческая. Я сейчас спущусь, я все покажу вам. Вот эта красота. Я, ну, эту красоту невозможно вот это просто рассказывать, надо это видеть. Приезжайте в Азербайджан, Астара, граница с Ираном, который белый мост, который находится в Азербайджане. Просто красота. Ha, değerli hemvatanlar, değerli Azerbaycanlılar, demeli bu Ağ Körpünün yani bunun tarixini Aksakal bize danıştı. Yani ki, ben de yadımda kalanı yeniden deyirəm size. Demeli buranın bu Ağ Körpünün, bu körpünün adı Ağ değil. Bu körpü sadece olarak Sipi düzeldiyip, onun da tercümesi Ağ demektir. Bakın. Bak bunu spi düzeldi ve spi de talışında demeli ağ demektir. Yani bunu da malumatınız olsun. Yani kabağdan bakanda yani kerpiçle çilip kerpiçle ki yumurtanın sarısıyla düzeldi. Yumurtanın sarısıyla düzeldi ve mühkem olur abbal. Çünkü indi sonradan gelen daşkınlar neticesinde böyle bir tane hava gelip çıkıyor. Çok güzel manzara, çok dehşetli manzara bu. Adamın öyle bir ki yüreğinden haber veriyor bu manzara. İnsanın yüreği ne kadar güzel olarmış. Her yer daşlıdır, her yer daşlıdır. Ne güzel, daşlar. Hindistan kenarlarında görmüştüm böyle şeylerini. Ya efendim, ne güzel bir yer. Daşlara bak, daşlara bak. Ah. Ha, bu güzelliği sıra size bu uzağdan gösterin. Daşlara bak. Çayın güzelliği, daşların güzelliği. Вот эта красота. Посмотрите, дорогие друзья. Это горы просто полностью камень. Полностью камень. Вот это горы. Полностью. Вот смотрите. Это не просто так. Это просто вот камень. Абсолютно все. Это просто красота. Это просто что. Лимонская вода. Bakın değerli hamvatanlar, değerli Azerbaycanlılar, Ağ Körpünün güzelliğini görün. Gəlin bura istirahata. Vallahi siz deyirəm ki sizin ne probleminiz varsa həll olunacaq. Bu güzelliği görəndən sonra her bir probleminiz həll olunacaq. Ev problemi varsa həll olunar. İş problemi varsa həll olunar. Kimse inüstüde girmek istiyorsa gelsin bura. Baksın biraz bura. Girer inüstüde. Kimin vaziyeti pis ise gelsin bura. Vaziyeti düzelecek. Allah'ın verdiği güzellik. Bakın.
Kim hasta ise gelsin buraya şafa tapacağım. Hekimiz orada gitmesin, gelin buraya. Yani böyle güzellik, siz bilirsiniz ne demek. Ben bu güzelliği sözle başa sala bilmiyorum. Burada saz lazımdı, saz da yoktu. Gel ben Kazak'a gideyim, Kazak'tan bir tane saz salan getireyim. Bəh, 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 bəh. Belə gözəllik olar. Belə gözəllik olar. Cənnətdir, cənnət. Allah Taala bizə cənnəti burada verir. Вода холодная. Вода очень холодная. Вода ледяная. Сушок соёк бутала. Да, сейчас соёк. Değerli vatandaşlar, değerli Azerbaycanlılar, üzümü tuturam imkanlı şəxslərə. Yəni bu Ağ körpüdə bir şərait yaratsaq, demək olar ki, Azərbaycanın ən gözəl istirahat mərkəzi olar, yəni buna əmin olasınız. Yəni mən Azərbaycan imkanlı şəxslərinə müraciət edirəm. Belə bir dənə gözəl yerdə, belə bir dənə istirahat mərkəzi tikmək olar ki, yəni belə bir gözəl mənzara yoxdur. Qədimi körpü, yəni neçə 11-ci əsrdə tikilən körpü, yəni neçənci illərin, təsəvvür edin ki, neçənci illərin körpüsü. Yəni bu hələ belə yerdə, yəni ki, buranın daşlarına tikib verir. Yəni bu elə bil ki, bu daşı düzəldiblər, daşı dağdan qoyublar ta aşağıya kimi. Yəni baxın, siz gözəlliyə siz fikir verin. Yəni belə bir gözəllik heç yerdə yoxdur. Yenə də imkanlı şəxslərə müraciət edirəm. İmkanımız varsa əgər, bizə imkan yoxdur, biz gündə bir dənə çörək alırıq, gedirik evə. Sizə əgər imkan varsa, buranı düzəldir, istirahat mərkəzi eləyir. Yəni, pul bir də, gəlsin, pul gəlir. Allahın yaratdığı gözəllik ki, biz də istirahat eləyir. Biz də hərdən gələ bir dənə uzaqdan da baxaq, ya da bir dənə ürəyimizi sevindirə gələcək, yəni belə. Qızıl balıqda doldu içərdə.
Köprüye giden sahip. Yani bu köprü siz bildiğiniz ak köprü değil. Sadece olarak demirden düzeltilmiş köprü. Ak köprü ben size önce gösterdim. Ömer'in oğlu kaçıyor. Ağacım ambulu kaçıyor. Ne diyor? Allah kemazı. Sesim biraz. Allah Allah kemazı olsun. Yok yok. My question. Duvarların soğuk. Kaç zaman gelir ama? Kaç gün var? Gelme istisnas. Gelin oylavi istirahat merkezine yerimiz var. Вот, дорогие друзья, вы такие красоты видели? Нет, не видели. Aziz tamaşaçılar, bakın güzel yerlere. Azerbaycan'ın böyle güzel yerleri var. Astara, cennet, mekan. I love you when I hit you, and I hope you feel the same. I'm a little closer, baby, please don't walk away. I love you when I hit you, and I hope you feel the same.
Ha değerli Azerbaycanlılar, değerli hemvatanlarım. Bu da size göstereceğim bugünkü Ağ Körpü əhvalatı başa çatdı. Sağ olun, sağlığına qalın. Вот, дорогие друзья, сегодняшняя съемка у нас закончилась. Если вам понравилось, ставьте лайк, подпишитесь на канал. Değerli hemvatanlarım, eğer çekiliş hiç olmasa, hoşunuza geldiyse, abone olun. Bundan da güzel yerleri size göstereceğim. Yani hem abone olun, hem bir tane like verin, hem de ki bir komentar yazın. Yani ki, böyle. Bir de ki, Azerbaycan'ın meşelerinde, talış meşelerinde tapılmış bəbir növü var. Ben onu göstereceğim size. Yalnız bu bəbir növü Azerbaycan'dadır. Bu bəbir harada yerleşir? Bizim Astara'da. Bu bəbir kardeşdir. Azerbaycan'ın böyle güzel yerleri var. Astara cennet mekan.